Doğru Xəbər kanalına xoş gəlmisiniz. Videolarımızı bəyənməyi unutmayın. Tongada vintensif məramollarına məxsus helikopter qəzəy oxruyub. Qəza nəticəsində göyərtədə olan 8 nəfərdən heç kim sağ qalmayıb. Onlardan 6-sı pakistanlı, biri serbiyalı, digəri isə rusdur. Məlumatə görə qəza Şimali Kivu əyalətində helikopter yerə enərkən baş verib. Qrup Rutsuru şəhərinin cənub-şərqindəki Çansu bölgəsində kəşfiyyat missiyası aparır. Müğənni İbrahim Borçalının səhhətində problem yaranıb. Rent azın məlumatına görə ifaçı bu barədə 7 canlıda deyib. Düz 4 dəfə böyrəyimdən daş çıxartmaq üçün əməliyyat etdirmişəm. Yenə də var, əməliyyat olunmalıyam. Çox yerdə yoxlanmışam. Sadəcə böyrəyim yaxşı işlədiyinə görə daş istehsalıdır. Şəkər xəstəliyini də tapdım. Dərdəndir. Dilimdə də uyuşma olur, amma həkimə də getmirəm. Qeyd etdik ki, Borçalının oğlu avtomobil qəzasında dünyasına dəyişib.